cəmiyyətin problemidir. Və ona görə bu problemin əlində əlbəttə cəmiyyət elmiysə iştirak etdikdə o zaman müsbət nəticə olacaq. Bilirsiniz, Azərbaycanda doğrudan da həm müxalifət, həm cəmiyyət bir dilema qarşısındadır. Bizi bu dilemanın nədən ibarət olması və bundan çıxış yolları ilə bağlı təbii ki, siyasi partiyaların, ictimai təşkilatların, ayrı-ayrı ekspertlərin fikirləri var, amma cəmiyyətə bunu davamlı olaraq çatdırmaqda bir zərurət var. Hakimiyyəti əlində saxlayan qüvvə faktiki olaraq ölkədə dinç, demokratik dəyişikliyi üçün bütün müstəvələri bağlıdır. Onun iki yolu var. Biri legitim yolu seçkidir, yəni bu hüquqi siyasi yol. Digəri sərbəst toplaşma azadlığıdır ki, hakimiyyətə hansısa bir mərhələdə həmin o islahatlara, o addımlara məcburiyyətlər mücəlləsin. Təəssüf ki, bunun hər ikisi bağlıdır. Yəni, həm ölkədə demokratik seçkilər üçün müstəvi qapadılıb, bu təkcə Azərbaycan cəmiyyətinin mövqeyi deyil, eyni zamanda ABŞ Dövlət Departamentinin hesabatlarında, Avropa İttifaqının, eyni zamanda Avropa Şurasının hesabatlarında aşağı-yuxarı ifadə olunubdur. Və Azərbaycan cəmiyyətində də hər kəs bunun fərqindədir. Eyni ilə də sərbəst toplaşma azadlığı ölkədə təmin edilmir. Bununla bağlı da çox ciddi məhdudiyyətlər, qadağalar var və faktiki olaraq bir cəmiyyətdə bir dilema var. Biz nə edək? Bu vəziyyətdən necə çıxalım? Bununla yanaşı, həm də cəmiyyətdəki mövcud olan problemləri də mövcud bir qədər həll etmir. Biri var ki, bunları qapatsın, amma bütövlükdə cəmiyyətin problemlərini həll etsin, cəmiyyətdən bir təqdir alsın. Bunu da etmir və bunu etmədiyinə görə narazılıq, etirazlar getdikcə artan xətlərlə gedir və onun doğuracağı məsələlərlə bağlı ola bilsin başqa bir formatda bu barədə fikir bildirmək olar, amma hər halda yaxşıya doğru getmir. Azərbaycan müxalifəti və eyni zamanda cəmiyyəti hazırda iki pis seçim arasında. Bunun biri seçkiləri boykot etməkdir, digəri seçki adına bir imitasiyada iştirak etmək. Yəni, biz desək ki, seçkinin boykotu hansısa hüquqi siyasi nəticə doğurur, bu doğru deyil. Ölkədə seçkilərin boykotu hüquqi nəticə doğurur. Çünki nisbi sad çoxluqlu majoritar seçki sistemi var Azərbaycanda. Seçkiyə 100 nəfər də gəlsə, seçki baş tutmuş sayılır. Yəni, biz nə qədər iddia etsək ki, boykotun hansısa bir hüquqi nəticəsindən danışaq, yəni burada hüquqşünaslar tanınmış ictimai siyasi xadimlər var və cəmiyyət bizi izləyir. Bunun hüquqi nəticəsi yoxdur. Siyasi nəticəsi varmı? Təcrübəyə nəzər salsaq, bunu da biz görmürük. Belə yumuşaq ifadə etsək, bu siyasi nəticəyə də nail ola bilməmişik. Və bizim ciddi problemlərdən biri budur. Digər tərəf iştirak məsələsidir. Azərbaycan cəmiyyətində seçkidə dəfələrlə çox hazırlıqlı bir mənalı bəlkə bunu deyə bilərik ki, əldə etmək çətin olur. Çünki mandatı verən insanların hər birinin Azərbaycan parlamentində təmsil olunmaq üçün bir mənəvatı var. Amma biz nə qədər birgə çalışsaq belə, buradan bir adamı belə orada oturda bilməli. Çünki mandatı bugün verən, o məşhur ifadədə deyildiyi kimi bir seçici var. Da bu reallıqla biz üzrəyik. Yaxşı, bu vəziyyətlə barışaq mı? Belə bir sual var. Əlbəttə yox, bu vəziyyətlə cəmiyyət barışmamalıdır və biz təbii ki, cəmiyyət olaraq bundan barışmayacaq. Hakimiyyət bu mərhələni hansı formada keçəcək, biz bunu nə dərəcədə buna qarşı bir mövqə qoya biləcəyik, bu biraz başqa məsələlərdir mövzudur. Amma gəlin açıq etraf eləyək ki, Azərbaycanda siyasi proseslərlə dəyişikliyi üçün yollar qapalıdır. Azərbaycanda yalnız hansısa bir sosial dalğa ilə yeni bir proseslərin başlanması ehtimalı var. Və hükumət bunu məqsəd görülmüş şəkildə bağlıdır. Azərbaycan cəmiyyətinin xarakterini bilir, onun necə məsələlərə yanaşmasının qısa müddət ərzində necə bir fayda götürmək istəyində olduğunu bilir. Mən onun təfərrüatlarına tam getmək istəmirəm. O, bizim cəmiyyətimiz təəssüf ki, hələ ki, o siyasi prosesləri ki, biz arzulayır, ona hazır deyil. Bunu da etiraf etmək lazımdır. Bəlkə bizim günahımızdır ki, cəmiyyəti hazırlaya bilməmişik. Amma hər halda bu bir reallıq var. Mənə belə gəlir ki, bu mərhələni biz itki kimi qəbul etməməliyik.
Azərbaycan müxalifətinin tanınmış simaları, tanınmış təşkilatları kim özü üçün, necə məqbul bilirsə bu prosesdə özü iştirak edir. Və bir-birinə qarşı, bir-birinə qarşı. Əgər məsələn, mümkün olsa, əlbəttə, edilsə bir qərar qəbul edilməsi yaxşı olar. Amma olunmursa, bu növbəti ziddiyyətlər üçün, gərginliklər üçün əsas verməməli. Əgər bugün kimsə hesab edirsə ki, bu prosesdə iştirak etməklə özü üçün, cəmiyyət üçün nə isə qazandıra biləcək, bu cəmiyyət bu qiymətlənirsin. Onsuz da seçkidən sonra bəlli olacaqdır ki, o özünə və cəmiyyətə nə isə qazandıra bildi mi? Nədən ibarətdir? İndi sosial şəbəkələrin mövcudluğu şəraitində, ölkədə bu qədər imkanların geniş yayıldığı bir şəraitdə nə isə gizləmək mümkün deyil. Aparılan bütün fəaliyyət öz şəffaflığından çox qısa müddət ərzində çıxacaq ortaya. O baxımdan seçkidə iştirak etmək istəməyənlər də, etmək istəyənlər də bir-birinə qarşı, məsələn, biz indi müstəqil vətəndaş cəmiyyəti nümayəndələri, yeri yer gəlmişkən, dünən çox tanınmış simalarla bərabər bu barədə bir müzakirə də keçirilibdi qapalı. Mehman mənim özü də iştirak edirdi orada, yerli və tanınmış ekspertlər orada. Həm beynəlxalq arenada tanınmış, həm yerli mövqeylər səsləndirildi, fikirlər bildirildi. Yəni, bilirsiniz, bizim Azərbaycan cəmiyyətində bu mesajı verməyimiz vacibdir ki, biz bu seçki prosesi, növbədən kənar seçki prosesində müxalifət cəmiyyəsində ziddiyyətlərin dərinləşməsinə imkan verməyəcəyik. Yəni, bu mərhələ keçməlidir. Mən açıq deyim sizə ki, bu parlament keçib parlamenti olacaq, həmin növbədən kənar seçilən parlament, çünki uzun müddətli Azərbaycan siyasi iradəsini, toplumun iradəsini ifadə etmək gücündə olmayacaq. Ondan bağlı indi bizim əlimizdə olan məlumatlar bundan ibarətdir ki, bundan çox da biz narahat olmamalıyıq ki, bu bir fürsətin qaçırılması ki, bu baxmamalıyıq. Keçid dövründən sonra isə ölkədə proporsional və majoritar seçki sistemi ilə yeni bir keçid dövrünə qədəm qoyulacağını ümid edirik. Və hesab edir ki, bu istiqamətdə olacaqdır. Mən hər kəsə özümlədən sizə arifləri daha təşəkkür edirəm. Çox sağ olun. Görün, bərabərim. Mən də dəvətə görə keçir deyirəm. Amma burada hamı deyir açıq danışaqan, amma mən şəxsən açıq danışaq görürüz. Burada kimdən səslənir ki, seçkilərdə iştirak edənlər və iştirak eləməyənlər ən azı bir-birinə qarşı tavırlar, antitavırlar da var. Oxuda da var. 100 var da var. Yox, aparacaqlar. Və hətta aparmasalar artık belə, aparırlar. Hətta aparmasalar belə, cəmiyyətin konkret vətəndaşlarının bu məsələdə mövqeyini ifadə eləmək yoxuna əzmələm olmaz. Yəni, bu demokrat özünü hesab edən adamların, insanların bu və digər hadisə haqqında, proses haqqında mövqeyə malik olmaq və bunu azad ifadə etmək hüququn əlindən almaq anlamına gəlir. Belə bir təklif edir. İş belə gedəsək, 3-4 gündən sonra onun sərşi məlum olacaq. Mən belə hesab edirəm ki, məsələn, Azərbaycan proses elektoratının əhəmiyyətli bir hissəsini mövqeyini ifadə edən Milli Şura və Azərbaycan Xalq Cümhuriyyəti Partiyası böyük ehtimalla heç bir dəyişiklik olmasa mənim bir gəldiyim nəticə olur ki, bu seçkilərə qatılmayacaq. Siz onların təbliğatının özdə çox möhkəm və möhtəşəm vasitələrə malik təbliğatının qarşısında heç də olmamışdım güya hansısa bir razılıqla, sazişlə o bəzilərin dediyi kimi mandat boyunu ilə alıverinə və yaxud belə razı səs alıb almamızdan asıl olmayan son nəticədə bu da çox gözəl deyildi. Mandatı verən məlum. Çünki o mandatı biz danışıq da, burada iki nəfər, indiki hakimiyyət dövründə, yox, indiki hakimiyyət dövründə Milli Məclisin deputatı olmuş şəxs var. Arzu Qəsəmət bəyli və bəndəniz. Mən 9 minə yaxın səs almışdım. Rəqbimi də həqiqətən udmuşdum. Amma 12 min səsini arvazlı olmuşdur. 7 min səsi Qubadubada olan müxalifət qüvvələri və demək, bir tərəflər Avropa Şurasının, Amerikanın və Avropa Birliyinin legitim sahib sayılmasından yetmir. Azərbaycan vətəndaşı olaraq və Azərbaycanın siyasi qüvvələri olaraq, Azərbaycan siyasətçiləri olaraq, bizim o seçiləcək, bizim iradəmizin ziddinə olaraq,
Hər şeyi tapdayaraq, heç nə ilə hesablaşmayaraq, heç nə də razılığa gəlməyərək. O sizi parlamenti biz legitim qabili edəcəyik və etməyəcəyik. Qoy 1000 nəfər olsun, 10 min nəfər olsun, 100 min nəfər olsun. Siz hesab edirəm ki, Azərbaycanda 50-100 adam var ki, o parlament legitim deyildir, onların sözü çəksi vardır. Onun hüquqi nəticəsi olmasın. Onun mütləq hüquqi və siyasi nəticəsi ola bilər və çalışmaq lazımdır ki, olsun. Və əvvəlki dövrdən fərqli, indiki dövrdən geniş analizə girmək istəmirəm, fərqli bir vəziyyətdir. Mən isə biləm 93-cü ildən sonra tamam fərqli ilk dəfədir ki, vəziyyət yaradır. Və hakimiyyət bu cür saymamazlıq mı? Bu cür cəmiyyətin, vətəndaşın və siyasi müxalifətin həm də iradəsinə və istəyinə tüpürməklə qabağa gələlməyəcək. 26 saxlayıbsa, növbəti 26 dövrəsi saxlaya bilməyəcək. Bunu da bina eləmək və buna istinad edib öz taktikamızı və stratejimizi qurmaq lazımdır. Konkret bir seçkin münasibətdir. Demək, mənim dediyim nələr var? Mən təklif edərdim ki, indiki vəziyyətdə əvvəllər Arif bəyin çox böyük təcrübəsi var, bu sayədə Müsavat Partiyasının və digər seçkin mütəxəssislərinin. Təcili olaraq, indiki vəziyyətdə Azərbaycanda azad demokratik seçki baxımından vəziyyəti xarakterizə edən bir ümumi sənəd polisi oldu. Ki, İndiki şəraitdə Azərbaycanda azad, ədalətli, demokratik seçki keçirmək imkanı var, yoxdur. Mühdi var, yoxdur. Bu bir. Əvvəldə həmişə biz qoyduq. Seçki qabağı dövrə qədər ki, monitorik deyirdik də ona. Ya, inflasiya deyirdik. Bu bir. İkincisi, hə? İkinci. Bəli. İkinci, hə, bunu nəzərə alaraq, bu vəziyyətdə azad, mən, yəni burada məncə, heç bir diskusiya mövzusu deyil ki, Azərbaycanda demokratik, azad, ədalətli seçki keçirmək üçün nə mühit var, nə onun mexanizmləri var, nə siyasi hansısa bir bu məsələdə özümüzü aldatmayaq, cəmatda aldatmaq çalışmaq yox. Hə, azad, ədalətli, demokratik, olmayan bu mühitdə seçkilərdə iştirak eləmək, nə qədər məqsəd olunur məsələsinin də konkret yazılı şəkildə hörmətli başqan İsa bəy həmişə bunu deyir, biz yəni danışanda ki, yazılı ortalığa qoyur. O mövqeyləri, o məsələni yazılı şəkildə, cümlə və cümlə, məntiqi şəkildə ortalığa qoyan bir sənədə ehtiyac var. Əksini deyənlərin də qoy sənəd deyilsin. Təkcə, yəni, jurnalistlərimizin, demək, bu kameraların yaddaşında yox, həm də yazıda qalsın ki, məsələn, Natiq Cəfərli, hörmətli Natiq Cəfərli. Belə hesab edir ki, elədir ki, biz girişməliyik hamımız bir yerdə, hərəkət eləməliyik, siyasi fəallığa nail olmalıyıq və bu siyasi kütlələri bu vəziyyətdə gətirməliyik. Buna nail olmaq mümkündür bu şərtlərdə və ona görə bir seçkiyə gitmək gəlir. Digərlərdə, məsələn, Pənaz şeyin də desin ki, bu şərtlərdə 2 ay, 3 ay ərzində, fevral ayında bu mövzə icad eləmək mümkün deyildir. Açıqdası, mən o fikirliyəm. Kim güman edirsə ki, fevral ayında, hətta martda kütlələrin yüksək siyasi fəallığı, məsələn, 2005 bir tərəfə qalsın, hətta 2013-cü il qədər ortalığa qoya biləcəkdir. Güya o aylarda və indiki vəziyyətdə bu 2 ay ərzində millərlə insanı seçicilərlə görüşə çıxara biləcəkdir. Onu desin ki, çıxara biləcəyim, mən məmniyyətlə monitorunu keçirirəm. Hörmətli Natiq Cəfərli, irəli sürülüb, bir dalınsa, onun seçici kampaniyasını çox məmniyyətlə, həm təhlil baxımından, həm də kömək baxımından məmniyyətlə onu müşahidə edərəm. Mən hesab edirəm ki, və qəti əminimdir ki, bu mümkün deyildir. Hətta bütün müxalifət bir araya gəlsə bu gün, o dediyiniz vahid bir mövqeyini bugün ortaya qoysa, bu mümkün deyildir. Hakimiyyət buna nail olmuşdur. Bəs nə yemək olar? Yəni, faktiki olaraq, əsas o məsələyə gəlir. Konkret təkliflər var. Milli Şuranın da təklifləri var. Mən bu təkliflərin hamısını da... Bizim söyləyən eynidir. Hətta o təklifləri yarı azaltmaq olar. Mən yarı yarı azaltmağa da qarşıyam. O təkliflərdən hətta birini saxlayaq. Seçik komissiyalarının, mərkəzi seçik komissiyasının bu iş aşağıya qədər yenidən formalaşdırılması etimada layiqdir. Mümkün onun üçün konstitusiya dəyişdirilməyə mümkün ehtiyac yoxdur. Əgər belə bir siyasi adət varsa, hakimiyyətdə iqtidarda heç özünüzü aldatıb eləməyin. Bugün hər şey bu məsələdə, bu 2 ayda bizdən yox, xeyli dərəcədə və əhəmiyyətli şəkildə iqtidardan olsun. Məsuliyyət onundur. Biz hətta razılığa gəlməsək də, gör, müxalifət bir araya gəlmədi, ona görə belə bir şans əldən buraxıldı deyil. Nə özümüzü, nə cəmiyyəti Allah bilir. Bütün məsuliyyət, bütünlük də indiki iqtidarın
üzərindən bu şansdan istifadə olunmamalıdır. Və bir şərt hətta təkrar edir. O seçkanlısının aşağıya tutmuş məsələni dəfələrlə heç mən atıram 2005-də o tərəfə. Venesiya komissiyasının müəyyən prinsiplər var, təklifləri var. Biz də müqavilə öhdəliyik. Paritet əsaslı yaradılması Venesiya komissiyasının təklifi. Ona uyğun olaraq. Bu pariteti də çıxardıq. Üçdən bir olsun. Ona uyğun olaraq bu məsələ ortalığa qoyursa şəxsən mən çözüşkəyə gedirəm. Garantiya verirsin bu mənada. 2015-ci ildə həmin o dediyiniz yerdə biz getdik. Arif Səməd bəylinin demək, Arif Hacının özünün seçkidə imzasının hansısa müsabatın bir zatla səhv çatmışdılar. Mənim evdə almadılar. Aldılar, Piyas Sadıqov evdə almadılar mənim. Birinci mamı. Allah'a and olsun Piyas Sadıqov topladığı imzalar mənimkindən. Həm səliqəli idi, həm mükəmməl idi, həm də daha dərin. Qurban İnanoğlu'nun qeydə almadılar. Sumbayıqda hani hamımız bilirik ki, mümkün deyil ki, bir gördü dəhli imza toplamak mümkün olmaz. Onun göre de. 2000 toplamak. Ona göre de partiyaların ileri sürdüğü namzetler, heç bir imza falan toplama olmadan qəbul olunmalıdır ki, mesela hiç olmasa bunların bir garantiyası olsun vesaire. Ben yekunlaştırıram. Mən hesab edirəm ki, bu dediğimiz meseleler istiqamətidir. Senetler hazırlayalım. Partiyalarda müzakirələr geçsin. Bizim, mənim indi Azərbaycan Xalq Partiyasının seçkilərdə iştirak etmək və yaxud etmək vardır. Hələ qərarı yoxdur. Çünki hələ bu konstitusiya demək, məhkəməsinin qərarını gözləyir. Bizsiz bu hakimi heç bir şey olmaz. Sabah deyərlər ki, bilirsiniz, eləmirik. Məsələ olmaz. Elə bir situasiyada yaşayırıq, elə bir təmkiddə yaşayırıq. Vallaha. Demək, o baxımdan da onu gözləyək. Məndə olan informasiyalara görə, nədir, doğru deyil, müəyyən işlər gedir bu məcəllərin üzərində. Və bu seçkini seçki eləmək üçün müəyyən təkliflər güy olacaq. Həmçinin bir gün axırıncı iclas olsa, oldu mu o iclas? Qutardısa əgər bu gün, deməli orada qatlandı. Amma hər halda günlərə qədər, indiki saada qədər deyilirdi ki, müəyyən qrup, işçi qrup, işçi qrup şanslar və hansısa dəyişikliklər və s. etmək, ola bilsin hətta bu indiki parlament dünya iclaslarını uzatmaq şəklində və s. belə bir təkliflər olacaq. Onu gözləmək lazımdır. Onu gözləyəndən sonra daha geniş heyətlər, mən hesab edirəm ki, sadəcə müzakirə üçün olan dəyərli masa yox. Siyasi müxalifəti və bu proseslərdə biganə olmayan və təhsil imkanları olan ictimai sektorun nümayəndələrindən ibarət bir böyük bir tədbir toplanmalıdır. O burada da toplana bilər, başqaları da o təşəbbüsü ilə əlçilərdir. Və həm də ora geniş formatda olmalıdır. Heç bir orada kriteriya falan. O elə bir toplantıya gəlməyin özü artıq bölgü qoymalıdır. Yəni, elan edirsən, ona gəlmək və gəlməməyin özü artıq bir demək, mövqe ortalığı qoymalıdır. Və orada da demək elə, mən şəxsən, əlbəttə ki, heç bir qara piyar və s. aparmayacağım, amma mən bu dəyişikliklərin olub olmamasından sormayaraq, təxminən bir həftə sonra seçkiyədə gedənlər haqqında özümdə getsəm belə, getməyənlər haqqında əlbəttə ki, net vicdanımın səsindən irəli gələn siyasi mövqeyi əlbəttə ki, ifadə eləyəcəyik. Getsək, müdafiə edəcəyik o mövqeyi. Getməsək də, getməyənlərə, nə üçün getmədiyimizi əsas göstərərək, əlbəttə ki, öz mövqeyimizi ifadə edəcəyik. Son da bir daha təşkilərlər. Mən qətəmləyim ki, artıq bu cür idarə edəmək mümkün deyildir. İndiki hakimiyyə tərəfindən burada çox pesimist fikirlər səslənir. Bu əlbəttə dövr deyildir. Bu növbədə kənar seçkilər heç də onların fənni və s. dilinə idarə eləməklərinin etirafıdır və bunun əlamətidir və bu dəlil və sübutu xalqa cəmiyyətində çatdırmaq lazımdır və mən hesab edirəm ki, ən yaxın dövrdə, ən yaxın illərdə hakimiyyət təyin edən özündə cəsarət, iradə tapıb, özü bu dəyişikliklərə getmirsə də, ümumiyyətlə bu dəyişikliklər olacaqdır. Azərbaycan cəmiyyətinin dəyişikliklərə gəlir. Təşəkkür edirəm. Biz gedək seçkiyə gəlməyək. Fadır ödümüş. Yəni, poyləmiş. Kto poyləl, podnimite ruhu. Deyir, bir həftədən sonra deyir. Ha! Deyir, müzakirələr geçsin. Buyur. Hörmətli sədr, hörmətli iştirakçılar, jurnalistlər. Mikrofonlar yaxında olduğundan ben böyle girişmişim daha düşeceğim biraz. Ben demek ki konkret seçkide iştirakin taraftarıyım. Niye? Bir de izah edeceğim. Ümumen hem benim şahsi söhbətlerimde hem
sosial şəbəkələrdə rəylərə baxsan, görərsən ki, onlar ikiyə bölünür. Kim ki gedib vuruşmalıdır, o seçkiyə girmək istəyir. Çünki o vuruşacaq, onu polisə çağıracaq. Kim ki kənarda durub, onlar deyir ki, yox, gedib vuruşun. Gedib, nə olsun ki? Belədir vəziyyət. Cəmiyyət istəyir ki, biz gedib vuruşaq. Burada, demək, bizim güclərimiz təxminən aydındır bizə, nə qədər gücümüz var, o qədər də böyükdür. Ancaq dünya Azərbaycandan böyükdür. Axır əvvəl, mən həmişə bu sözü deyirəm ki, gəlib bizə də çatacaq o demokratiya dalğası. Ukraynanı görürük biz, İranı görürük biz, Gürcistanı görürük. Mümkündür ki, bu demokratik dəryada bir avtoritar balaca Azərbaycan adası qalsın, bu mümkündür. Təxminən belədir ki, terrorist ölkələrdən canını tutarsa, dünya demokratik düşəcək. Sonra avtoritar ölkələrdən başlayacaqlar məşğul olmağa, o mütləq olacaq. İndi deyirik ki, biz gedəcəyik, kimisə qoymayacaqlar, imza yığmazlar və s. burada Pənaq bəyə qapı danışdı bu barədə pozuntulardan. Amma Avropadan həmişə elə söz gəlir ki, bəs siz seçkiyə gedməsəz, biz haradan bilək ki, pozuntular oldu? Bax, burada təcrübəli adamlar oturur, bir neçə seçki. Həmişə o söz eşidirik biz. Onlar hamısı yığılır. Onlar hamısı minus verir diktaturalara və avtoritar rejimlərə. Bir balaca bildirəmə olsa, dünyada şərait regionumuzda dəyişsə, onlar hamısını çıxardır, sola qoyacaq. Ona görə biz bilməliyik, nə ki əzab əziyyət oldu, düzdür, mən burada bəlkə deyil səmimiyyəm, çünki mən özüm getmək istəyəm seçkiyə. Səhətimə görə yəni, biz seçirəm. Bağışdır, qolum da yox. Cavanlar geçsin. İddialı cavanlarımız var. Onlar arasında Arif bəy təbliğat aparsın. Seymur bəy təbliğat aparsın ki, gedin vuruşun, gedin örgənin. Bəli, çağıracaqlar, 15 sutka yatarsa, neybi yox. Bu geçsinlər. Burada müzakirələrdə baxı, teoriya necə qurulur. Mən bunu eləsəm, ora düşəcəm. O biri deyir, bura, nə edirsən, elə bura düşməyəcəksən. Mən bunları qoyuram qurağa. Bəli, biz düşməyəcəyik bu dəfə. Nə olsun ki? Amma mən qırmızı kitabımda, demokratiya gediləsi uzun yol kitabında. Deyir, yox. Gedərik, qoymazlar, hamısını fiksə eləyərik, saxlayarıq, qalar, beynəlxalq məhkəmələrə gedər. Bu bir. İkincisi də, yenə burada əlim əlimdə dedik, Anaq bəy dedi, başqa bəylər də, bilinmir sabah nə olacaq? Vəziyyət elədir ki, heç bilinmir sabah qalışır, rejim qalacaq, biz qalacaq, bomba düşəcək, nə olacaq? İştirak eləmək lazımdır, birdən nəsə belə bir dəyişdi. 42 fason, Arif bəy bunu qeyd elədi şəxsi söhbətimizə, 42-ni xatırlatdı. Gəlir Mudalibov, birdən 42, hər şey dəyişdi, biz isə seçkidə iştirak eləmədik, Mudalibov getdi, dək oldu prezident, yadırlar mı? Bax, bu iki səbəblər mən deyirəm, lab, siz mənə subut eləsiniz ki, natiqi qoymayacaqlar parlamentdə, ne edir eləsin, niçin o? Qoy bizim cavanlarımız geçsinlər, imza toplasınlar, qoy onları qoymasınlar, o zadı qeydə alın, pozuntuları və s. s. bunlar hamısı dünyaya çatdıracaq. Getmək lazımdır və cəmiyyət istəyir ki, biz vuruşaq. Daha doğrusu siz. Mən bu qədər. Sağ olun. Meclis Strateji Düşünce Merkezi'nin sergiyi saygı anlayacağım. Ben de razılaşarsınız ki çok maraklı bir müzakere gelir ve Davat Faydası'nın seçkin ölçümdeki nöbet tedbiri o yerine düşür bence. Ve bütün çıkışçılara teşekkür ederim. Çok maraklı
mülazələr səsləndi. Siyasətçilər bilirik ki, belə yanaşma var da, bu tür toplantılarda, dəyər masalarda mütləq kimsə durur deyib ki, yox, mənə qədər indiyə qədər danışanların heç biri həqiqətlər söyləmədi, səmimi danışmadı, mən də danışacağam. Bir variant da var, mən bu variantı üstü veririm. Bütün çıxışlar maraqlıydı, bütün çıxışlarda səslənin tezisdə argumentlər önəmlidir və biz hamısını dəyərləndirib qərar verməliyik. Yəni, öncədən mövqe tərəf olunursa, mən də açıq deyim ki, mən Müsavat Partiyası məclis üzvüyəm və Müsavat Partiyası hansı qərarlar qəbul edəcəksə, o qərarlara uyğun da mən də mövqe tutacağım. İstər tövbdə Müsavatın seçkidə iştirakı olsun, istər özümün seçkiyə qatılmamam olsun, partiyan qərarı nə olacaqsa olacaq. Eyni zamanda Milli Strateji Üçüncə Mərkəzinin bəzi müvazələrini səsləndirmək istəyirəm, çünki MSDM-də də bu mövzu, seçki mövzusu son illərdə dəfələrlə müzakirə edildi. Həm açıq cümləsinin iştirakı ilə geniş müzakirələr olubdur, həm də ki, MSDM-in qapalı toplantılarını dəfələrlə mövzunu müzakirə etmişdir. Bu müzakirələrdə müəyyən nəticələrə gəlmişik. Onları indi mən çox geniş və qısaca müəyyən statistikalı və müəyyən nəticələri xatırlatmaq istəyirəm. Müstəqillik bərqərar olandan sonra Azərbaycanda bugünə qədər ölkədə 24 dəfə ümumxalq səs verməsi keçirilir. Mən seçki edəmirəm, ümumxalq səs verməsi deyirəm, çünki bura referendumlarda aid edirəm. 1991-ci ilin sentyabr prezident seçkilərindən başlamış, indi dekabrda keçiriləcək bələdiyyə seçkiləri də nəzərə alınsa, 24 dəfə ümumxalq səs verməsi baş verib Azərbaycanda. Bunlardan 8-i prezident seçkiləridir. Öncədən deyim ki, 3-ündə iştirak etmişik, 5-ini boykot etmişik. 5 parlament seçkiləridir, 4-ündə iştirak etmişik, 1-ini boykot etmişik. 4 bələdiyyə seçkiləridir, bu dekabrda olacaq seçkilə daxil olmaqla. İkisində iştirak etmişik, ikisində iştirak etməmişik. Yəni, mən 1999-cu ilə çox gözəl iştirak eləmişdi Fakat bu seçkilərində və böyük uğurlar da qazanmışdı. 2004-də isə biz üzvlərimizə sərbəstlik verdik ki, kim istəyir iştirak edək. Və 6 referendum keçirilirdi. Sərbəstlik verilsin, yaxşı yoldur. 6 referendum keçirilirdi bu müddətdə Azərbaycanda. Onların da orada iştirak edən baykot biraz daha mürəkkəbli yanaşma, çünki bir çox hallarda biz seçkilərimizi iştirakə və yaxud baykota çağırmışıq. Şərt olaraq demək olar ki, bu 6 referendumdan 3-ündə seçkilərimizi iştirakə çağırmışıq, 3-ündə seçkilərimizi, bizə inanan insanları baykota çağırmışıq. Və qəribə bir nəticə yaranır, bu 24 ümumxalq səs verməsindən 12-sini biz baykot edəmişik, 12-sini də iştirak edəmişik, bərabərlik var. Ona görə də növbəti parlament seçkiləri hansısa qərarın üstünlüyünü şərtləndirəcək. Və məsuliyyətimiz məncə burada daha da artır. Və müəyyən mülahizələrimizi yenə səsləndirmək istəyirəm ki, bu ümumxalq səs vermələrində Azərbaycanın aparıcı siyasi qüvvələri hesab edilən Müsavat Partiyası və Azərbaycan Xalq Cəbhəsi Partiyası bir qayda olaraq eyni mövqədən çıxırdı. Yəni o mənada ki, iştirak edəndə hər iki təşkilat iştirak edib, baykota çağıranda da hər iki təşkilat baykota çağırır. Bundan xüsusi qeyd eləmək istəyirəm, çünki bəzən hətta nəyə ki, sıravi seçicilər, sıravi vətəndaşlarımız, hətta jurnalistlər, hətta analitiklər, hətta ekspertlər birdən durub qəzəblə bəyənirlər ki, bu müsavatla cəhbə nə zaman bir mövqəyə gələcək. Halbuki, bu ötən müddətin, demək olar ki, bütün həllinci məqamlarında bu iki təşkilatın mövqəyi bir-birinə çox yaxın olur. Hətta 1998-ci ilin prezident seçkilərində, 2005-in parlament seçkilərində, 2010-un parlament seçkilərində və 2013-cü ilin prezident seçkilərində, yəni 4 önəmli hadisədə müsavatla AXC-də bir blokda fəaliyyət göstəriblər. 2018-ci ilin prezident seçkilərində bir blokda olmasa da eyni əməkdaşlıq şəraitində fəaliyyət göstəriblər. Yəni, bunu mən xüsusi qeyd eləmək istəyirəm ki, bu mövzularda spekulyasiya son verilsin nəhayət. İndi isə biraz acı nəticələrə gəlib çıxırıq. 12 dəfə seçkili iştirakə çağırmışıq səs vermədə, 12 dəfə baykota çağırmışıq. Bu 24 hadisənin
1992'nin 7 gün prezident seçkiləri istisna olunursa, heç birində xalq demokrat düşərgə üstünü əldə edə bilmək, tam məqsədlərimizə nail ola bilməmiş. Hər dəfəsində bu rejim, Əliyev rejimi seçkiləri saxtalaşdırmaqla, seçkilərə qarşı zorakılı tətbiq etməklə hakimiyyəti mənimsəyib, uzurpasiya edibdir və davam edir. Və bu boykot və iştirak mövzularında diskussiyalar olubdur. Açıq danışırsa, əksər hallarda müsavat seçkilə iştirakə meyilli olur. AKCP daha çox boykot əhvaliyyəsində olubdur. Bəzən kəskin, bəzən yumuşaq diskussiyalar da olubdur. Çünki Əvvəl Fədəkçi Bey demişkən, bu iki təşkilat hər zaman müttəfiq rəqib rolunda çıxış ediblər. Gerçəklikdir, bir tərəfdən müttəfiq olmuş, yenidə onda rəqabət olur. Və bu da tarixin bir nümunəsidir ki, qəlibə bir nümunəsidir ki, hər zaman müsavatla AKCP ilə yanaşı üçüncü bir qurda, üçüncü bir partiyada önə çıxıb. Tutaq ki, 90-cı illərin birinci yarısında AMİP idi bu partiya, ikinci yarısında 90-ların sonundan itibarən ADP idi. Sonra başqa hansı üçüncü bir qüvvə, əsas qüvvələrdən biri kimi meydana gəlir. Biz də real təşkilatı üçüncü qüvvə kimi meydandadır. Yəni, bu mövzunun çox dərinliyinə getmək istəmirəm, ancaq herhalda belə bir mənzərə də var. Necə? Yəni, hələlik o deməkdir ki, bütün hörmətimizə baxmayaraq, digər partiyalara, digər təşkilatlara hörmətimizə baxmayaraq, hələlik müsavatın və AKCP-nin missiyası davam edir və cəmiyyətdə, aparıcı qüvvələrdə bu təşkilatlardır. Nə qədər kiminsə boşuna gəlsə də, gəlməsə də, bu bir gerçəklik. Fərqli mövqələr tutduğumuz olur, diskussiyalarımız olur, bəzən sərt olur, bəzən rəqabət artıq daha sərt sözlərlə ifadə ediləcək formatlara keçibdir. Ancaq dəyişən bir şey olmuyor. Və buradan çıxartdığım mənim növbəti bir nəticə, doğrusu MSM-də gəldiyimiz növbəti bir nəticə bundan ibarətdir ki, seçkilərdə iştirak öz-özlüyündə hakimiyyətə satılmaq, hakimiyyətə legitimlik qazandırmaq, hakimiyyətin əlini oynamaq, hakimiyyətin dərmanı sökmək kimi ifadələrə layiq bir hadisə deyil, öz-özlüyündə. Eyni zamanda seçkiləri boykot etmək də, hakimiyyətin maraqlarına xidmət etmək demək, meydanı boş buraxmaq demək, diskussiya zamanı hər söz deyilə bilər, ancaq seçkiləri boykot etmək də öz-özlüyündə xəyanət kimi qiymətləndirə bilmək, satqınına kimi qiymətləndirə bilmək. Hər ikisi siyasi parti üçün normal bir davranışdır və normal bir qərar ola bilər. Amma bunu deməklə yanaşı bir gerçəyi də etiraf etməliyik ki, seçkilərdə iştirak etməklə də bu hakimiyyətə xidmət eləmək mümkündür. Seçkiləri boykot etməklə də bu hakimiyyətə xidmət eləmək mümkündür. Yəni, buradan çıxan nəticə odur ki, seçkilərdə iştirak etmək, bu boykot etmək nə üçün edilir? Hədəfimiz nədir? Əgər seçkilərdə iştirak edib cəmiyyət fəallaşdırmaq məqsədimiz varsa, hakimiyyəti ifşa etmək məqsədimiz varsa, hakimiyyət tərəfindən seçki institutunun ləğvinə, məhvinə imkan verməmək hədəfimiz varsa, bu normaldır. Ancaq yox, məqsədimiz hakimiyyət, bəlkə başa düşdü ki, biz başqa partilərə nisbətən, başqa siyasətçilərə nisbətən daha yaxşıyıq, daha konstruktiv və bizi parlamentə buraxmaq olar. Bu, aldanışlı və ziyanlı bir yoldur. Cəmiyyətə də ziyandır, həmin qüvvəyə də ziyandır. Çünki bugünə qədər bu şəkildə hakimiyyətdən pay almaq naminə seçkilərdə iştirak edib, parlamentdə yer tutmuş qüvvələrin heç biri hörmət nüfuz qazana bilməyib. Yox deyə bir qüvvə. Yəni, xalqın gözü tərəzidir deyirik, gerçəklik bunu deyir. Bugün parlamentdə 10-12 partiya var, gözünə müxalifət deyir. Cəmiyyət necə? Onların müxalifəsi olaraq qəbul edirmi? Və bu baxımdan hədəf önəmlidir. Nəyə görə bu addım atırıq? Yəni, bu mövzu çox geniş bir mövzudur. Hər tərəfli təhlilə və tədqiqə layiq bir mövzudur və burada doğru deyildi ki, bunlar kağıt şəklində yazılıb, sənədlər sürüb ortaya qoyulsa da çox gözəl olar. Mən
dedim ki, biz müsabakat için benim kararım partiyanın kararına bağlı olunca insanlarda öz fikrimi de ifade edemek istemiyorum. Eğer açık danışırsa ve cemiyet çok müzakereleri daha faydalı etmek istedikse bütün mülazelerini söylemeliyim. Bu kararların arasında en ziyanlı karar seçkileri boykot edirəm deyip kenara çekilmek. Burada ifade edildi. Yani ki özünü korumak naminə, zərbələrə tuş gəlməmək naminə Hikmət Bey de o vardı açıklamalar verdi. Seçkileri boykot edəcəksə bu boykot değil. Bu ignordur. Bu başka bir şeydir. Buna boykot demək olmaz. Buna ignor desək daha düzgün olur. Ancak ignor edip özümüzü koruya bilərik. Azerbaycanımızı koruya bilərik mi bu rejimden? Ona göre de en pis variant bunu ignor etmek. Buna bakanda boykot daha faydalı. Ancak ben o fikirdeyim ki seçkili iştirak daha faydalı. Bütün çetinliklerine, azad ediyetine bakmayarak, bütün bize vurulacak zərbelere bakmayarak, bütün pulsuzluğumuza, maliyyəsizliyimize bakmayarak, ve bazen neticesizliğin yarattığı ümitsizliklere, hayal kırıklığına bakmayarak seçkilerde iştirak bence daha düzgün karar. Çünkü birincisi seçkilerde iştirak bu institutun ölmesine imkan vermemeye yönelmiş bir cehdir. İkincisi demokratik şergen toparlamak, mübarizeni devam ettirmek için bir şanstır. Üçüncüsü, hakimiyyəti ifşa etmək, onların seçki saxtakarlıqlarını subutlu şəkildə ortaya qoymaq üçün imkandır. Bütün bu baxımlardan seçkili iştirak daha faydalı, daha düzgün bir qərar kimi görünür mənə. Və burada iki amili də mən nəzərə alıram. 2015-ci ildə Müsavat Partiyası olaraq bir seçkili iştirak niyyətində idik. O zaman da bizi qınayanlar oldu ki, seçkilərdə iştirak etmək olmaz, hakimiyyəti leysinləşdirəcəksiniz filan bir mekan. Amma bilirsiniz ki, seçkiyə bir neçə həftə qalmış, bəlli oldu ki, hakimiyyət də 3-4 dəqiqəlik zaman da vermək istəmir seçkili iştirak edənlər. Yəni, hakimiyyət, əgər bizim seçkili iştirakımızı istəyirdisə, bizim vasitəmizə leysinlik ayaq qazanmaq istəyirdisə, o 4-5 dəqiqəlik zamanla dünyada nə dəyişəcəkdir ki, onu da bizdən məhrum etdilər. Bizi ondan məhrum etdilər. İndi dəyişən, Pənah bəy, çox aydın bir mənzərə var. İndi zaman-zaman istinad etdiyimiz sosial şəbəkə var. İnternet televiziyaları var. YouTube var. Və başqa imkanlar var. Və bu saatı, məsəl üçün, mən diqqət elədim, Azadlıq Radiosu parlamentin buraxılması ilə bağlı məsələdə Azərbaycan bir sıra ictimai siyasi xadimlərindən mövqe almışdı. 2-3 gün içində 100 mindən çox hər o YouTube-dakı çıxışa baxış var idi. 100 mindən və 200 minə qədər ən çox olanlar da var. Astəbəyə əfti olur. Yəni bu gerçək bir imkandır. Bu əslə qalsa Azərbaycanda ictimai siyasi proseslərlə maraqlanan vətəndaşlarımızın əksəriyyəti deməkdir. Və siz özünüz bilirsiniz ki, bu saatı nəinki tanınmış müasiyyət xadimləri çıxdarına, hətta yeni ortaya çıxan blogerlərə 100 minlərlə insanlar var olur. Azərbaycanın bütün bölgələrində, bütün şəhərlərində baxırlar, sonra oturub müzakirə edirlər, filan kəs belə dedi, başqa cür dedi, filan kəs haqlıdır, filan kəs haqlıdır. Bu cür diskusiyalar gedir. Və bu, böyük bir imkandır. Bu internet televiziyaları, blogerlər və hər bir Facebook istifadəçisində, internet istifadəçisində yaradılan canlı yayın şəraitidir. Yəni bu saatı bunu yada salmaya ehtiyac yox. İstənilən bizim bir namizədimiz, ya namizədin tərəfdarı, Azərbaycanın internet olan istənilən bölgəsində istədiyi məqamda telefonunu açıb canlı yayından xalqa sözünü deyə bilir. Və bir də görsən ki, heç kim tanımadığı bir adamın yeni bir sözünə 10 minlərin insan bir saatin içində baxmağa başlayırlar, münasibət bildirməyə başlayırlar. Və mən əminəm ki, o Azadlıq Radiosunun parlamentin buraxılması ilə bağlı məsələsini mən elə belə qorxulamadım.
həmin şəxslər başqa mövzularda danışırdılar. O qədər izləyici olmurdu. Ancaq bu mövzuda bu cür bir partlayış oldu. Mən əminəm ki, parlament seçkilərində kütləvi iştirak olsa, güclü bir iştirak olsa, izləmə məsələsində də heç kimin gözləməsi çəkəyədə... Deməsən, birinin 300 min izləyicisi vardı, çağırdı, 30 adam gəldi. Bir də bilirsiniz, arasında nə edir? Kəmiyyətin keyfiyyətə keçmə qanunu var. Hörmətli dostlarımız, yekunlaşdırıram Arif bəy. Hörmətli dostlarımız, hamısı fəlsəfədən məlumatlı insanlardılar. Kəmiyyətin keyfiyyətə keçmə qanunu var. Və mən əminəm ki, Azərbaycanda sosial şəbəkələrə, internet evlərə baxanların sayının hansısa mərhələdə kəmiyyətdən keyfiyyətə və milyonlar boykot edilmək ki, miting eləmək lazımdır. Xalqı meydana eləmək istəyənlərə deyirlər ki, biz seçkin geçimdə də, seçkindən sonra yaranırsa, hərəkata, mitinglərə və s. hazırlaşır. Bu, yəni, şəbəkələr, imkanlar mənim üçün önəmli bir argumentdir və mənim üçün ən önəmli bir argument isə bir başqa argumentdir. Mən bir neçə gündür şəbəkələrdə gedən diskussiyaları diqqətlə öyrənirəm. Çox maraqlı çıxışlar var, çox maraqlı mövqələr var. Ən maraqlı mövqələrdən biri mən bugün qeyd elədim. Onlar hesab edirəm ki, bu seçkiləri hər zamanki seçkidən fərqli bir seçkiyə çevirə bilərlər. Öz enerjilərindən, öz kreativliklərindən. Biz də onlara tam şəkildə dəstək verməliyik. Biraz da uzağa gedib, axırıncı bir qeydini eləmək istəyirəm. Həmişə deyirik ki, vahid mövqədən çıxırıq, mən də o fikirdəyəm. Vahid mövqə olsa yaxşı olar. Və burada da qeyd olundu ki, hamı bir yerdə seçkidə iştirak edirsə gözəl olar, həm də inandırıcı görünmür. Hamı bir yerdə baykot etsə, o da mümkün variantdan sonra da gerçək görünmür. Və deyilir ki, seçkidə iştirak edən qüvvələr dairələri bölüşdürsünlər. Həmişə mən də o fikirdə olmuşam, ancaq mən o fikirdə deyilim. Mən fikirləşirəm ki, bu saatı eyni dairədən 10 nəfər kalmış ictimai siyasi partinin seçkiyə girəcək, o da müsbət artış olacaq. O 10 nəfər bir dairədə hamısı öz potensialını işə salsınlar. Hərəsi bir 203 nəfər seçki gətirə bilsə seçkiyə artıq minlərdən söhbət gedə biləcək. Hərəsi öz enerjini ortaya qoysa tamam başqa situasiyalar yarana bilər. Ona görə də mən seçkili iştirakin tərəfdarıyam, buna çağıracağım. Amma təbii ki, Üstad Partiyasının qərarı mənim mövqeyim. Yəqin ki, da hər birimizin öz fikrimizi deməyə təşəkkür edirəm. Nəticə asılı olmayaraq ki, nə qədər seçiləcək, seçilməyəcək.
Ancaq prosesin özü yeni bir mərhələ açacaq ölkəyə üçün. Və biz dəyişikliklər çərçivəsində yaşayırıq. Son 3-4 ildə dəyişikliklər gedir. Hətta 30%, həm deyəlim hətta 10%. Fənaf bəy çox qətiləşdirdi ki, hətta bir bəndi, bəli, seçki adına olan bizim müşahidəçilərimizin protokol almaq imkanını bərpa edəcək mi bu hökumət? Biz nəyilə sübut edəcəyik ki, saxta şahidi olur? Bunu deyirsə də, əlbəttə ki, biz bunu dəyərləndirəcəyik. Biz hər an qərarımızı yeniləyəcəyik. Bu amorf bir belə deyək, prosesdən və ya təşkilatlardan söhbət getmir ki, hər anın öz qərarı, hər anın vəziyyətinə uyğun öz qərarı olacaq. Hazır ki, vəziyyət bundan ibarətdir ki, hazırda bu imkanlar yoxdur, bir. İkincisi, ümumiyyətlə, mübarizədən söhbət gedirsə, məncə, heç kimdə şübhə yoxdur ki, sual yaratmır ki, mübarizə meydanında kimlər var, kimlər yoxdur. Biz elə mübarizə meydanındayıq və olacaq da, aktiv olacaq. Sadəcə olaraq, özümüzün seçdiyimiz metodları cəmiyyətin belə deyək, qəbul elədiyi. İndi hal-hazırda biz hamımız siyasətçilərik, bilirik ki, cəmiyyət kimin çağırışlarına necə reaksiya verir. Mən təklif edirdim ki, hər kəs özü öz ətrafını fəallaşdırsın. Əlbəttə, mən də Hikmət bəy, sosial şəbəkədən görürəm o seçki fəallarını. Ancaq onların hər biri bir adamdır. Yəni, özündən sonra heç kim yoxdur. Amma bir də var ki, hər özündən sonra başqa adamları olan şəxslər, qüvvələr, təşkilatlar, bu da çox önəmlidir. Yəni, bunu diqqətinizə çatdırmaq istəyirəm ki, hələ konkret bir qərardan söhbət getmir. Sadəcə olaraq, bu vəziyyətə uyğun ilkin qərardan söhbət gedir. Təşəkkür edirəm. Günkü dərin masada bu məsələlərin müzakirə olunması həddən artıq vacibdir. Müsavat Partiyası xüsusilə parlament seçkilərində iştirak üçün xeyli resurslara malik olan əsas təşkilatlardan biridir. Müsavat Partiyasının 50-dən çox rayonda, 100-dən çox seçki dairəsini əhatə edən ərazidə yerli strukturları var ki, onlar namizədlər üçün imza toplanmasını, onların müşahidə işini təşkil etmək imkanlarına malikdirlər, təbliğat kampaniyası qurmaq imkanlarına malikdirlər. Rola belə indi ki, ictimai siyasi şəraitdə Azərbaycan hakimiyyətinin total şəkildə müxalifət üzərində baskı etdiyi bir məqamda təbii ki, bu məsələləri müzakirə etmədən dərhal qərarlar qəbul etmək və bir çox hallarda istər boykotla bağlı, istərsə seçkilərdə iştirakla bağlı cəmiyyətdə populyar olan fikirləri səsləndirib populist siyasət yeritmək təşkilatlar üçün kifayət qədər problemli məsələdir və bu məsuliyyət yaradır. Yəni, Hikmət bəy maraqlı bir söz işlətdi, dedi ki, kimlər ki, iştirak etməyi tələb edir, onlar özləri iştirak etməyəcəklər. Başqalarına deyirlər, gedin mübarizə aparaq. Yəni, mübarizə aparacaq olsaq, istər boykotda olsa mübarizə aparacaq olsaq, yəni, bələddirlər. Elə sonuncu dəfə 50 nəfərlik bir piket keçirtmək üçün müraciət etmişdi. Respublika ərazisində polisə çağırmışdılar, onlara təzyiq göstərmişdilər. Keçən dəfə referendumda, referendumla bağlı imza toplayanlarımıza təzyiq oldu, partiyaya təzyiq oldu, burada elə real təşkilatın nümayəndələri Natiq bəyə cəlb olundu, həbs edildi və s. Yəni, bütün bu məsələləri biz hamısını hesablayıb cəmiyyətin maraqlarına və təşkilatın maraqlarına uyğun olan qərarları qəbul etməyə borcluyum. Yəni, bu məsələlərdə populizm olmamalıdır, bu məsələlərdə kimlərinsə xoşuna gələn ifadələr, çağırışlar etməklə bu vəziyyətdə, yəni şəxsi reytingin qayğısına qalmaq siyasi məsuliyyətin vacib məsələlərindən biridir. Yəni, ilk növbədə təşkilatın və cəmiyyətin maraqları barədə düşündüyümüz üçün bu məsələlərdə bağlı bir geniş müzakirələr aparırıq. Bu baxımdan hesab edirəm ki, bugünkü müzakirələr də həddən artıq vacib idi. Müsavat Partiyası olaraq biz bu məsələdə üzərimizə düşən məsuliyyəti dərk edirik. Ancaq bu dərk olmasa ilə kifayətlənmək niyyətində deyilik. Şənbə günü Müsavat Partiyasının məclisi çağırılıb. Çünki əgər seçkidə iştirak qərarı versək də, boykot qərarı versək də, əsas məsuliyyət o adamların, o şəxslərin üzərində düşəcək işləri belə oradan sakitcə bizə baxıb, bizi dinləyən adamlar bu problemlərlə üzləşməli olacaqlar və bu işləri aparmalı, büyükü çəkməli olacaqlar. Ona görə məsləhətləşmələr bundan sonra da davam edəcək. Biz həm öz strukturlarımızda məsləhətləşmələrimizi davam etdirəcəyik. Mən Xalq Cəbhəsi Partiyası ilə də, Real Partiyası ilə də, NİDA təşkilatı ilə də, başqa siyasi təşkilatlarla da bu məsələlər ətrafında müzakirələr aparmaq niyyətindəyəm. Cənab bəyin fikri ilə razıyam ki, vəziyyət dəyişib xeyli dərəcədə və
bugün ölkədə elə bir situasiya mövcuddur ki, bundan sonra olacaq prosesləri proqnozlaşdırmaq çətindir. Yəni, hələ biz bilmirik ki, nə qərar veriləcək, parlament seçkiləri nə vaxta təyin olunacaq, hansısa bir güzəşlərə getmək xətti götürüləcək və ya götürülməyəcək, beynəlxalq birliyin bu seçkilərlə bağlı mövqeyi nəcə olacaq, Azərbaycan ictimaiyyəti bu məsələyə hansı şəkildə reaksiya verəcək, yəni, yalnız sosial şəbəkələrdə gedən diskusiyalardan nəticə çıxarıb qərarlar qəbul etmək olmaz. Biz bu məsələləri ölçüb biçməliyik, tələsməli deyilik, eyni zamanda gecikmək də olmaz. Hesab edirəm ki, bu həftənin sonuna kimi biz ümumi müxalifətin, cəmiyyətin, blogerlərin, ictimai təşkilatların vahid bir qərarının qəbul olunması istiqamətində səylərimizi hələ davam etdirməliyik, buna ümidimizi itirməməliyik. Ya birlikdə baykot etmək, ya da birlikdə seçkilərdə iştirak etmək, hamılıqla iştirak etmək qərarı mənə elə gəlir ki, indiki şəraitdə optimal bir qərar ola bilər və bu istiqamətdə biz çalışmalarımızı bundan sonra da davam etdirməliyik. Mən bugün bu tədbirdə iştirak edən siyasi partiya rəhbərlərinə, ictimai təşkilat rəhbərlərinə, media mənsublarına və burada iştirak edən müsahibatçılara və digər təşkilatlardan olan fəallara təşəkkürümü bildirirəm. Bununla da bugünkü dəyərli masamız öz fəaliyyətini deməli başa çatdırır. Bununla bizim toplantımız sona çatır. Sizin hamınıza uğurlar arzulayıram və bu diskussiyalarda iştirakı davam etdirməyinizi arzulayıram. Sağ olun.